İlk nəsil tələbə dedikdə ingilis dilində first generation student, Azərbaycan dilində birinci nəsil tələbə və ya ilk nəsil tələbə deyə bilərik. Bu o şəxslərdir ki, onların ailəsində heç kimin ali təhsili yoxdur, ali təhsil çatanlığı yoxdur və onlar ailələrində ali təhsil alan ilk şəxslərdir. İlk nəsil tələbələr haqqında danışmaq niyə vacibdir? İlk nəsil tələbələr ailələrində nə ata, nə ana, nə bacı, nə qardaşdan ali təhsil görməmiş və bu təcrübəni ilk yaşayan insanlar olduqlarına görə onların xüsusi, spesifik və unikal çətinlikləri var. Bu çətinliklər adətən az təminatlı və nisbətən az imkanlı ailələrdən olan uşaqlarda baş verir. Və biz bunu öz proqramımızın nümunəsində görməyə başladıq. Qısa bir haşiyəyə çıxım. Bizim proqram Şəhla Qərabə Təqaüd proqramıdır. Şəhla Qərabə Təqaüd proqramı az imkanlı ailələrdə olan gənc qız və qadınların təhsil imkanlarını dəstəkləyir. Və son 5 ildə olan ərza datasına baxanda gördük ki, müsahibəyə çağırdığımız ərzəçilərin 60-74% arası dəyişir hər il. Bunlar 60-74% ilk nəsil tələbələrdir. Yəni, bu şəxslərin atasının, anasının ali təhsili yoxdur. Hər hansı bir formada ola bilər, orta ixtisas təhsili almış şəxslərdir. Amma ali təhsil səviyyəsindən çatmış, bakalavr diploma almış şəxs ailələrində yoxdur. Və ailələrindən çıxan ilk şəxslərdir və əksər hallarda regiondan olan, yəni Bakıdan və Sumqayıtdan kənar yerlərdə yaşayan ərzəçilərdir. Və müsahibələrdə biz onların hekayələrini eşitməyə başlayanda, onların çətinliklərini eşitməyə başlayanda biz artıq müəyyən ümləşdirmələr eləyə bilirdik ki, bu 5 il ərzində bizə müraciət edən ilk nəsil tələbələr kimdir. Və görürdük ki, adətən onların ailəsində kimsə onları çox motivasiya edir. Yəni, ailələrində ya ana, ya ata, ya dayı, xala, ya nənə, ya baba onların təhsil almanı istəyir. Çünki özü bu təhsili görməyib, təhsili almayıb və vəziyyətinin çətinliyini başa düşərək həmin övladına bir növ ali təhsilin vacibliyini aşılaya bilib. Amma özünün o bacarıqları, akademik vərdişləri, qabiliyyəti, biliyi olmadığına görə və həmin mühitdən keçmədiyinə görə həmin tələbəyə göstərdiyi yardım da çox məhduddur. Yəni, hansısa motivasiyadan çox kənara çıxmır. Ona görə bu tələbələr gəlib universitet mühitinə düşəndə onların yaşadığı çətinliklər çox bir qədər fərqli çətinliklərdir. Bunların birincisi sosial kapitalın olmaması. Sosial kapital nə deməkdir? Sosial kapital odur ki, maddi, fiziki kapitaldan əlavə bizim özümüzü necə təqdim eləmək, necə dostluqlar qurmaq, kiminlə dost olmaq, necə şəbəkələşmək. Bu kimi bir növ qeyri-formal, məktəbdə öyrədilməyən və bizə ailədən, tanışlardan, dostlardan keçən hansısa vərdişlər, biliklərdir ki, biz buna sosial kapital deyirik. Və həmin tələbələr məktəb mühitindən, universitet mühitindən gəlib düşəndə həmin o vərdişləri olmadığına görə onlar uğurlu ola bilmirlər. Bu ola bilər o formada olsun ki, həmin şəxslər, məsələn, müəllimlə, professorla danışarkən, hansısa tapşırıqda vaxt istəyərkən, hansısa formada çətinlik çəkə bilirlər və özlərini düzgün ifadə edə bilmirlər. Amma digər böyük bir problem burada odur ki, bu gənclər böyük çoxluqla regiondan gəldiyinə görə onlar Bakı və Sumqayıt kimi və digər böyük şəhərlərdə yaşayarkən həm də yaşayış xərcləri baxımından böyük çətinlik çəkirlər. Yəni, biz başa düşməliyik ki, onlar ilk nəsil tələbələr bölgələrdən paytaxt şəhərə gələndə həm kirayə tutulmaq ev, həm gündəlik yaşayış xərcləri baxımından, həm tək böyümək, tək yaşamaq baxımından böyük şəhərlərdə böyük çətinliklərlə qarşılaşırlar. Ona görə bu ildən biz proqram olaraq məhz ilk nəsil tələbə olan 4 nəfəri prioritetləşdirib, onlara xüsusi bütün təhsil xərcini qarşılayan təqaüd verməyə qərar aldıq və həmin 4 nəfər 1 il ərzində bütün təhsil haqqı xərcləri ödənməklə təhsil alırlar. Adətən bizim təqaüd bir dəfəli $800 məbləğində təqaüd verirdi ki, bu bütün təhsil xərclərini qarşılamırdı. Amma həmin o ilk nəsil tələbələrinin qarşılaşdığı çətinlikləri nəzərə alaraq bu ildən onları prioritetləşdirməyə qərar aldıq. İndi deyə bilərsiniz ki, ümumiyyətlə, cəmiyyət üçün, insanlar üçün, bizim üçün proqram olan niyə vacibdir bu insanları prioritetləşdirmək?
Burada birinci tərəf hüquqi tərəfdir. Biz cəmiyyət olaraq istəməliyik ki, hamının bərabər imkanlı, bərabər hüquqlu təhsil çıxışı olsun. Təhsilə çıxışı olsun. Bu birinci hüquqi tərəfdir. Deyə bilərsiniz ki, olaya da kifayət deyil, bəs iqtisadi baxımdan buna investisiya eləmək niyə bizə fayda verir? Və bunu izah eləmək üçün istərdim Azərbaycanda bir 10-15 il bundan əvvəl dəbdə olan bir ifadəni istifadə edeyim. 10-15 il bundan əvvəl yadınızda çıxmı deyirdi ki, gəlin neft kapitalını və ya qara kapitalı insan kapitalına çevirək və onun üzərində işləyək. Bilməyəm, o ifadə niyə dəbdən düşdü, amma həmin o cümlədə işlədilən insan kapitalı sözü əslində gedib dayanır ABŞ-da 50-60-cı illərdə iqtisadçıların ortaya qoyduğu insan kapitalı nəzəriyyəsinə və əslində həmin o iqtisadçılar da bu ifadəni Sovet iqtisadçısından götürüb oğurlayıblar. Bu, Stanislav Strumilin adı ilə bağlıdır ki, o 1929-cu ildə Sovet iqtisadiyyatı nümunəsində insan kapitalı ifadəsini ilk dəfə işlətmiş şəxsdir. Ki, bizim coğrafiyaya yaxın olan bir yerdən bu sözün çıxmağı biraz da maraqlıdır. Və insan kapitalı nəzəriyyəsi nədir? İnsan kapitalı nəzəriyyəsi deyir ki, bizim dövlət olaraq, cəmiyyət olaraq insanların təhsilinə ayırdığımız pul və ümumi büdcə həm fərdi baxımdan, həm də cəmiyyət baxımdan böyük xeyirlərə gətirib çıxarır. Və bu xeyirləri iqtisadi araşdırmalar hesablayıb və göstərib. Və göstərib ki, hər bir təhsilin səviyyəsi artdıqca, məsələn, ibtidai, orta, ümumi orta, ali təhsil, magistratura təhsili, doktorantura təhsili, insanların daha sonra aldığı, yetişkin şəxs olaraq aldığı məvaciblər də artmağa başlayır. Və hər bir səviyyə bir yüksək getdikcə bizim maaşlarımız daha da yüksəlir. Və son araşdırmalar onu ABŞ-da göstərir ki, bu səviyyədən asılı olaraq 40%-ə qədər maaş artımı deməkdir. Yəni, fərdi olaraq bizim təhsildən aldığımız fayda məhz məvacib maaş formasında gəlirlərin artımı deməkdir. İkinci bir tərəfi isə bunun sosial tərəfdir. Sosial tərəf odur ki, biz cəmiyyətdə sosial rifahın artımı baxımından fikirləşməliyik ki, insanlar özünü kiminlə əhatə eləmək istəyir. Biz başa düşməliyik ki, ali təhsilli insanlar daha sağlamlıq baxımından daha yaxşı vərdişlərə malik şəxslərdir. Bu şəxslər nisbətən daha yaxşı kritik düşüncə bacarığına malikdir. Daha məlumatlıdır çox güman ki. Və ətrafında olan keçdiyi fənlər, dərslər vasitəsilə, kurikulum vasitəsilə daha yaxşı vətəndaş olmaq ehtimalı daha çoxdur. Və bayaq fərdi tərəflərdən danışanda da bir növ rəqəmlə ifadə oluna bilməyən bu sağlamlıq vərdişləridir. Bizim bir növ özümüzün rifahımızı artırmaq üçün olan vərdişlərimizdir. Bunlar hamısı təhsil vasitəsilə bizə gəlir. Bir tərəfi də bunun odur ki, biz təhsildə, ali təhsildə oxuyaraq sosiallaşırıq, insanlarla dostlaşırıq, şəbəkəmizi genişləndiririk. Və ona görə də Azərbaycanda tez-tez belə bir işlənilən ifadə var ki, ali təhsil heç də hamı üçün vacib deyil. Bu ifadəni eşidəndə mən tez-tez bu insan kapitalı nəzəriyyəsindən qayıtmalı oluram ki, onda biz bunu tamamilə unutmuş oluruq. Biz deməklə ki, insanların heç də hamısı ali təhsil almalı deyil. Biz bir növ demiş oluruq ki, o insanlar bəlkə daha çox gəlir almasa da olar və ya daha savadlı, daha sağlam olmasa da olar demiş oluruq. Amma əksinə dediyimiz mesaj, dediyimiz insanlara çatdırmaq istədiyimiz ismarcı olmalıdır ki, nə qədər çox insan ali təhsil ala bilirsə, biz o qədər yaxşı ola bilərik. Və Azərbaycanda da əslində ali təhsilə çatımlıq baxımından vəziyyət heç də yaxşı deyil. Ona görə də ilk nəsil tələbələri prioritetləşdirmə vacibdir. Azərbaycanda son 20-24 ilin datasına baxsaq, görərik ki, ali təhsilə çatımlıq baxımından 20-30% arası insan məktəbi bitirib universitetə qəbul olur. Bu o deməkdir ki, yerdə qalan 70-80% insanın ali təhsili yoxdur. Və həmin şəxslərin artıq böyüyüb, indi uşaqları olub və onun görə də Azərbaycanda güman eləyə bilərik ki, ilk nəsil tələbələrin sayı kifayət qədərdir. Və Dünya Bankının da 2020-ci ildə çap elədiyi dataya baxsaq, onlar 2015-ci ildə aparmış sorğun nəticələrinə görə belə bir araşdırma ediblər və müəyyən ediblər ki, ali təhsil alan oğlanlar və qızlar, oğlanlar 9%, qızlar 11%, daha çox maaş alır. Yəni, ali təhsilli insanların maaşı digərlərinə nisbətən 9 və 11% daha çoxdur. Bu o deməkdir ki, biz Azərbaycanda da bu datanı göstərə bilərik və
ilk nəsil tələbələr üçün təhsil niyə prioritetləşdirmək lazımdır? Bunu bir növ iqtisadi data ilə də sübut edə bilərik. We'll be right back.